Nazirlər Kabineti yanında operativ qərargah koronavirusla bağlı rəqəmləri açıqlayıb. Belə ki, son sutkada Azərbaycanda 87 yoluxma faktı qeydə alınıb. 70 nəfər müalicəsini bitirdikdən sonra evə buraxılıb. Ən sevindiricisi isə odur ki, son sutkada ölüm faktı qeydə alınmayıb. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 38 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 795 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 7238 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, qapalı yerlərdə maska taxmağa və ara məsafəsini qorumağa çağırır.